Məhz belə hadisələrin kökündə bir savadsızlıq və cahillik də dayanır ki, savad almağın əsas mənbəyi də kitabdır. Kitab mağazaları var, kitab mərkəzləri var, kitab sərgiləri keçirilir, imza kampaniyaları olur. Amma ancaq və lakin insanlar oradan kitabı almaq üçün yox, gedib o kitablardan şəkil çəkdirmək üçün istifadə edirlər. Ki, son vaxtlarda bu artıq belə deyim ki, dəb halını alıb, hər kəsin kitabla bir şəkli var. Amma heç adını da bilmir ki, əlində tutduğu kitab nədir əksər hallarda. Sizə Azərbaycanın ən yaşlı oxucusunu da göstərəcəyik. Çox maraqlı bir reportajımız var. Öz məsləhətlərini də verəcək. Baxırıq bərabər. Gəlirlər. Rəfdən istənilən bir kitabı seçirlər. Gözdən pərdə asmaq üçün bir qədər vərəqləyib, daha sonra təkrar kitabı rəfə geri qoyurlar. Təəssüf ki, müasir dövrün gəncləri kitab oxumaqdan çox, daha çox kitablarla şəkil çəkdirmək marağındadırlar. Əvvəl əslində bu məsələyə biraz tənqidi yanaşırdım. Sonra zamanla fikrim dəyişdi bu məsələyə qarşı. Düşünürəm ki, təzə aldığın geyimlə, maşınla şəkil paylaşmaqdansa, kitabla şəkil paylaşmaq daha faydalıdır. Müsbət işlərdə yarışmaq yaxşı şeydir də. Kimsə şəkil paylaşır, səndə biraz paxıllıq yaranır, ona həsəd aparıb, sən də kitab oxumağa başlayırsan. Bir zamanlar kitab mağazalarında növbə olardı. Bugün isə həmin növbələri biz yeni telefon modeli satışa çıxarkən görürük. 92 yaşlı oxucu Əli Rəcəbli kitabı olan laqeydlikdə narazılıq eləyir. O deyir ki, mənim ətrafımda olanlar var, qani etmir, oxumurlar. Bu cavanların işi gücü o telefonla məşğul olmaqdır. Boş-boşuna gəzməkdənsə otur oxu. Ən çox mütaliyə dövrü o təhsil dövrüdür. İstər orta məktəb olsun, istər ali təhsil məktəbi. Görəsən, şəhər sakinləri kitabla foto paylaşmağı səmimi hesab edirlərmi? Kitaba maraq artırmaq üçün olması məncə daha bir yaxşıdır ki, bir oxucu kütləsi çoxaltmaq üçün. Özləri bilərlər, nə olar, keçsinlər də. Məncə, iməni şəkil çəkdirmək üçün gedənlər də var kitabxanalara. Amma belə oxuyanlar da az deyil. Elə insanlar da var ki, onlar elektron kitabdan oxumağı daha üstün tuturlar. Çünki bu vaxt məsələsidir. Çünki elektron kitabı daha rahatı daşımaq, istənilən yerə aparmaq olur. Əsas odur ki, oxuyaq. Yəni, məqsəd oxumaqdırsa, bu kitabdan mı oxuyacaq, kompüterdən mi oxuyacaq, onun bir fərqi yoxdur. Mənim üçün amma kitab daha öncəlikdir. Kitablara marağı artırmaq üçün dünya ölkələrində olduğu kimi Bakıda da bir çox kitab kafelər fəaliyyət göstərir. Arzu edənlər çay və qəhvələrini içə-içə kitab oxuya bilirlər. Bundan yaxşı daha nə olsun? Bundan əlavə, paytaxtımızda tez-tez endirimli qiymətə kitab yarmarkalarına da rast gəlmək olur. Hələ biz küçə-küçə, bölgə-bölgə gəzən səyyar kitabxanaları demirik. Rusiyada onlar çox oxuyurlar. Tramvaylarda, metrolarda, bağırsa hamısı kitab oxuyur. Bizdə onu görməzsən, yoxdur elə bir həvəs. İllər quyuya su tökməklə quyu sulu olmur. Mən nə qədər desəm ki, kitab gözəldir, oxuyun, mütaliə edin, bunun bu qalaqdan girir, o qalaqdan çıxır. Kitab bir nəslin digər nəslə mənəvi vəsiyyətidir. Viktor Hugo'nun dili ilə desək, kitabı müəllif, onun aqibətini isə cəmiyyət yaradır. Çalışaq, aqibətimizi qoruyaq.